Gəlin bugün birlikdə bu cümləni Azərbaycan dilindən ingilis dilinə tərcümə edək. Cümləmiz belədir. O bizə gələndə birlikdə ingilis dilini öyrənəcəyik. İlk olaraq qeyd eləyək o. O, he, she və it əvəzlikləri olacaq, yəni onu bildirən. Ancaq burada onun, yəni insanın gəlməsindən söhbət getdiyi üçün it qoymayacağıq, qoyacağıq ya he ya da she. Gəlin she qoyaq, o, she. Bizə ingilis dilində obyekt halını bildirən tamamlıqlarda biz olduğu üçün as olacaq, ancaq bizə, yəni to us. Gələndə, nə zaman? Gələndə. Gəlmək feili come. Necə öyrənəcək birlikdə? Together. Nə öyrənəcək ingilis dilini? English. Öyrənmək isə learn. İndi gəlin cümləmizi quraq. Birinci o bizə gəlməlidir. Daha sonra biz nə etməliyik? Gələcək zamanda ingilis dilini öyrənməliyik. Və əgər biz burada anda əndə şəkilçisi görürsə, yəni zaman anlayışımız varsa, cümləmiz başlayacaq when-lə. When she comes. Niyə comes oldu? Çünki üçüncü şəxsin təkində xəbər tək olur və xəbərin tək olması üçün feilin sonuna s yaxud yes şəkilçisi artırılır. When she comes to us. Nə zaman ki o bizə gələcək və yaxud o bizə gələndə nə edəcəyik? İngilis dilini öyrənəcəyik birlikdə. Kim öyrənəcək? Biz. We will learn English together. Cümləmizin tərcüməsi belə olacaq. When she comes to us, we will learn English together. İndi deyəcəksiniz, müəllim, niyə burada gələcək zaman oldu? Çünki nə edəcəyik? Öyrənəcəyik. Birinci onun gəlməsi lazımdır. Yəni hal-hazırda onun gəlməsi lazımdır. İndiki sadə zaman lazımdır. Ona görə when she comes to us yazdıq burada. Yəni birinci xəbərimiz nə oldu? Comes. Yəni indiki sadə zamanda, gələndə. Nə edəcəyik? Öyrənəcəyik. Gələcək zamanda olacaq. İkinci hərəkətimiz olacaq. We will learn English together. Yəni biz birlikdə ingilis dilini öyrənəcəyik. İndi isə gəlin bu cümləni siz yazın. Biz onunla birlikdə muzeyə gedəcəyik. Buyurun. Bu cümlənin tərcüməsini kommentlərdə bildirin.